Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İranda həbsdə olan Azərbaycan vətəndaşı ölkəmizə təhvil verilib. Qafqaz Info xəbər verir ki, bu barədə TASNİM agentliyi məlumat yayıb. Bildirilib ki, İranda həbsdə olan Azərbaycan vətəndaşı Validə Yusufova azad edilərək Astara sərhəd keçid məntəqəsindən Azərbaycan tərəfinə təhvil verilib. Vurğulanıb ki, Validə Yusufova 2 il əvvəl Tehran İnqilab Məhkəməsinin 15-ci şöbəsinin qərarı ilə cəsusluq iddihamı ilə həbs edilib.